Əl-Hədid Dəmir surəsi. Mərhəmətli və rəhimli Allahın adı ilə. Göylərdə və yerdə olanların hamısı Allahın şəninə təriflər deyir. O, qüdrətlidir, müdrikdir. Göylərin və yerin hökmranlığı ona məxsusdur. O, həm dirildir, həm də öldürür. O, hər şeyə qadirdir. Əvvəl də, axır da, zahir də, batin də odur. O, hər şeyi bilir. Göyləri və yeri 6 gündə yaradan, sonra da ərşə ucalan odur. O, yerə girəni də, oradan çıxanı da, göydən enəni də, oraya qalxanı da bilir. Siz harda olsanız belə, o sizinlədir. Allah sizin nə etdiklərinizi görür.